أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم. Bir zaman biz sənə Rəbbin insanları əhatə etmişdir demişdik. Meyracda sənə göstərdiyimiz mənzərəni və Quranda lənətlənmiş ağacı insanlar üçün yalnız bir imtihan etdik. Biz onları qorxuduruq. Bu isə onlarda ancaq böyük bir azğınlığı daha da artırır. Ziyafət üçün bu yaxşıdır, yoxsa zəqqum ağacı? Biz onu zalimlər üçün bir sınaq etdik. Möminlər Hüdeybiyyədə ağac altında sənə beyyət edərkən, Allah onlardan razı qaldı. Allah onların qəlbində olanı bildi.